İnsan alverində təqsirləndirilən tanımış prodüser Təranə Səmədovan cinayət işi üzrə məhkəmə başa çatıb. Oxazın xəbərinə görə Nərmanov, rayon məhkəməsində hakim Rəşad Abdulovun sədrliyə keçirilən prosesdə hökum oxunub. Hökmə əsasən Səmədova bir il müddətinə azadlıqdan məhrum edilib. O, məhkəmə iclas salonunda həbs olunub. Səmədova artıq Bakı İstintaq Təcridxanasına köçürülüb. İttihama görə Təranə Səmədovanın barəsində Daxili İşlər Nazirliyinin insan alveri üzrə mübarizə idarəsində cinayət işi başlanıb. İstintaq orqanı tərəfindən Təranə Səmədova Davanın barəsində cinayət məcəlləsinin 243.1-ci maddəsi ilə ittiham elan edilib.